Dünyanın ən güclü silahlanan ölkəsi İsraildir. Biqaz Sfera Aza istinadən xəbər verir ki, bu barədə Almaniyada Sülh Araşdırmaları İnstitutu tərəfindən yayımlanan Global Silah İndeksi hesabatında qeyd olunub. Bildirilib ki, 20 milyard dollarlık hərbi xərcləri ilə İsrail 2007-ci ildən bugünə qədər lider olaraq qalır. Siyahıda 10 luğa Bəhreyn, Saudi Ərəbistanı, Singapur, Rusiyada daxil edilib. Yunanistan isə hesabata görə 12-ci sıradadır. Ölkə Şərqi Aralıq dənizindəki gərginlikdən sonra Türkiyə ilə qarşı-qarşıya gəlib və son dövrlər silahlanmağa başlayıb. Türkiyə isə siyahıda 20-ci sırada qərarlaşıb.